Rəşad qardaş, valideyn 7 yaşında uşağı vura bilər, məsələn, namaz qılmamaq. Yox, qardaşım, yox, 7-dir, 6-dır, 8-dir, 9-dur, 10 yaşdır. Bu yaşda uşaqlara toxunmaq olmaz. Qətiyyən olmaz. Yox, İlqar. Olmaz, qardaşım. Vallahi valideynlərin yol verdiyi ən böyük xətalardan biri, ata-ana fərq eləm, indi ən çox hansı vurur, fərqlidir. 7 yaşında uşağı vurur. 8 yaşında, 9 yaşında. Soruşursan, niyə namazda səhlənkardır? Məsələn, sübh namazına durmadı. Subhanallah. Bu yaşda uşağı vurmurlar, qardaşım. Olmaz, vurmaq olmaz. Bu yaşda. Vallahi o insan ki, o uşaq ki, döyülməklə, məndən yata saxlayın bunu. Psixologlar bilir, sən bilərsən, sən olur. Bu yaşda uşağa döyməklə namazı, əmrləri etməyə məcbur etmək, iz salır onda. İkrah hissi salır. Nə deməkdir ikrah hissi? Diksinir o əməldən sonra böyüyəndə. Məni zülümlə öyrədiblər buna. Soyur ondan axı. Bu cürdür şək yoxdur və mən də şahid olmuşam bunun. Böyüyəndən sonra, mən şahid olmuşam bunun. Ata gəlib danışır. Lakin sən onu asta-asta sevindirə-sevindirə, hədiyə ala-ala, hə, versən, eyni olar, Seymur, səncə. Eyni olmaz, axı, subhanallah. Vurmaq olmaz uşağı. Ümumiyyətlə, uşağı vurmağın dabiti var. Dabit nə? Qaydası, şərti, nizam. Hansı halda vurmaq olar? Nədir dabiti? Birincisi, 6, 7, 8, 9, 10 yaş ümumiyyətlə vurmaq olmaz. Şərti zadı yoxdur, olmaz. Aydın daxı, o yaşda uşağı. Lakin 10 yaşdan sonra uşağı müəyyən tərbiyəni ədəbləndirmək üçün müəyyən həddə vurmaq olar şərtlərlə. O vurmaqdan gedmir, söhbət. Məsələn, vura bilərsə, misvakın arxasından. Bu vurmaqdan gedir, söhbət. Məsələn, qələmlə, kitabdan vurursan. Belə deyək, yadda saxlayın bunu. Şərti budur ki, o vurmaq uşağa zərər verməsin. Yəni, iz salmasın bədəninə. Yəni, döymə uşağı. Bundan gəlir söhbət. Vurursan uşağı, o vurmaq uşağa zərər vermir səni döyməyin. Olar. Birinci şərt. İkinci, alçaltma olmasın uşağı. İhənə deyirlər buna. Nə deməkdir bu, Tövşən? Alçaltmaq, pərt eləmək. Əhsən, məsələn, qardaşlarının yanında. Uşaqlar həyətdə oynayırlar, gəlmirsən, görmürsən, xoşa gəlməyən bir şey, dostların yanında. Yəni, elə vurursan ki, zərər olmayacaq. Lakin, pərt olmaz. Pərt eləyirsən deyə olmaz. Bu ikinci şərtdir. Olmaz, qardaşım, vallahi zərbədir ona. Zərbədir uşağa. Uşağa zərbədir. Böyüdüyücə birdən nəsə saxlayar. Travma deyirlər də buna. Yox, bu var, bu həqiqət daxil. İkinci şərti deyib şəriyyət. Rəşad qardaş, gördüm bir şey. Vurum, amma zərər olmayacaq. Yəni, zərər verməyəcək həddə vurum. Biz deyirik ki, vur. Lakin, alçatmaq olmasın. Ona görə çəkib, təklikdə başqa otaqda vurursan. Aydın daxil. Üçüncü şərt. Allahu ələm. Üç şərti var, yəni əsas mühüm. Bu vurmaq sənin hirsindən olmasın. O dilləri hirsimi soyduran. Qəzəblənmirsən, hirsi soyutmalısan axı, nəsə eləməlisən, gedirsən uşağın üstünə. Olmaz, qardaşım. Nizaşdı. Yazı uşağı yəni. Sən hirsi soydursan, sən soyutmalısan hirsini. O harasa vururlar, ələnsə çıxsın, uşağı vurursan. Olmaz, qardaşım bu. Uşağın günahı olmadı. Uşağın günahı yox, dedim axı, sən hirsisən, sən hirsini soydursan. Burada bir dənə problem budur, hirsi soydursan. Vəssalam. Bu olmaz ona görə. Olmaz, qardaşım. Bir süt tökürsən kimisə üstünə. Hə, kimisə üstünə. Nəticədə vurursan da onu. Təzəvr edirsə. Bu olmaz, Vüqar. Aydın, ona görə 7 yaşda, 6 yaşda. Ümumiyyətlə, uşağı vurmaq olmaz elə. Vurmaq olar həddinlə. Yəni, həddinlə. Belə hesab edirəm ki, aydın oldu axı yəni. Aydın oldu. Elhamdülillah.